Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Naxçıvanda yoxlamalar davam etdirilir. Bakıdan gələn xüsusi qrup, Səhiyyə Nazirliyi, özəl şirkətlər, Təhsil Nazirliyi və Gömrük Komitələrində yoxlamalar davam etdirirlər. Yoxlamalar nəticəsində ciddi yeyintilər, milyardlarla manat büdcə talanması faktları üzə çıxıb. Gündəlik Naxçıvana müvafiq qurumlardan verilən məlumatlarda deyilir ki, yeyintilər üzə çıxdığı üçün məsuliyyətdən yayılmaq istəyən bəzi nazirlər artıq istefa ərizələri yazıblar. Lakin onların ərizələri qəbul olunmayıb, yoxlamalar bitənədək gözləmələri məsləhət görülüb. Ehtimal olunur ki, yoxlamaların sonunda bəzi nazirlər həbs olunacaq. Onlardan biri isə Naxçıvan Səhiyyə Naziri Niyazi Novruzovdur. Ona bildirilib ki, istefaya yaxud həbsə gedəcəyi ilə bağlı qərar yoxlamalar bitəndən sonra veriləcək. Təhlükəsizliyi baxımından adını çəkilməsi istəməyən Səhiyyə Nazirliyindəki mənbənin məlumatına görə, buradakı yeyintilər Talıbovlara aid şirkətlərin əli ilə həyata keçirilib. Mənbə deyib ki, Naxçıvanda bütün xəstəxanalar müasir tibbi avadanlıqlarla təchiz edilib, xaricdən gətirilən bu tibbi avadanlıqların qiyməti həddindən artıq dərəcədə şişirdilib. Nəticədə milyonlarla vəsait Talıbovlara məxsus şirkətləri köçürülüb, başqa ciddi yeyinti halları da aşkarlanıb. Naxçıvan Təhsil Nazirliyindəki mənbənin bildirdiyinə görə isə burada da xeyli miqdarda yeyinti aşkarlanıb. Muxtar Respublikanın hər yerində demək olar ki, bütün kənd və qəsəbələrində yeni məktəblər tikilib. Həmin məktəblərin hamısının müasir avadanlıqlarla təmin olunduğu sənədlərdə çox baha qiymətə alındığı göstərilib. Lakin həmin avadanlıqlardan əsər əlamət yoxdur. Həmin avadanlıq və kompüterlərin yerinə çox ucuz qiymətə alınmış və keyfiyyətsiz avadanlıqlar qoyulub deyə mənbə bildirib. Gömrük Komitəsindəki mənbə isə deyib ki, artıq gömrük nəzarətindən kənar qeydiyyata alınmayan və gömrükdən gedib gələn maşınların siyahısı hazırlanır. Aydın olub ki, illərdir burada qaçaqmalçılıqla məşğul olunub, ölkəyə milyardlarla mal qaçaq şəklində gətirilib və çıxarılıb. Bu arada Bakıdan gələn axtarış qrupu 2 həftədən çoxdur ki, Naxçıvanda yoxlamalar aparsalar da hələlik rəsmi məlumat verilmir. Dövlət Təhlükəsizliyi Xidməti Naxçıvan əhalisi adından güya İran hökumətinə ünvanlanan saxta müraciətlə bağlı məlumat yayıb. Açıqlamada bildirilir ki, Azərbaycana qarşı məqsədyönlü şəkildə həyata keçirilən bu cür hallar ciddi araşdırılır və müvafiq tədbirlər görülür. Son vaxtlar bir sıra sosial şəbəkələrdə uydurma təşkilat olan İranın Naxçıvan Xalq Hərəkatı adından güya Azərbaycan hakimiyyətinin təqsiri üzündə Naxçıvan Muxtar Respublikası əhalisinin təhlükəsizlik, elm, ərzaq məsələlərində ciddi çətinliklərlə üzləşməsi, onların könüllü şəkildə İran İslam Respublikasının tərkibinə qatılmaq istəməsi, bununla bağlı İran Silahlı Qüvvələrinin Naxçıvan ərazisində yerləşdirilməsi barədə yerli əhali adından İran hökumətinə ünvanlanmış saxta müraciət yayımladı. Ölkəmizə qarşı düşmən mövqeydə dayanan məlum dairələr tərəfindən bu kimi cəfəngiyyat və təxribat xarakterli məlumatların yayılması qəbul edilməzdir və vətəndaşlarımızda ikrah hissi oyadır. Azərbaycan dövləti və onun siyasi rəhbərliyi ölkənin bütün ərazisində, o cümlədən onun ayrılmaz hissəsi olan Naxçıvan Muxtar Respublikasında əhalinin təhlükəsiz və firavan yaşamasının təminatçısıdır deyə DTX-nın açıqlamasında qeyd edilib. Sədərək gömrüyü Naxçıvandan Türkiyəyə getmək istəyənlərə yeni qayda tətbiq edib. Qaydaya əsasən, qonşu ölkəyə getmək istəyən hər bir şəxs özü ilə ən azı 50 kilo tərəvəz keçirməlidir. Bu haqda gündəlik Naxçıvana yerli sakinlər məlumat verib. Onlar bildirir ki, bu şərti yerinə yetirməyənlər gömrükdən buraxılmır. Şərur rayon sakini Dilqəm Quliyevin sözlərinə görə, bu qayda Naxçıvandakı tərəvəz monopoliyasına xidmət edir. Türkiyəyə getmək istəyənləri məcbur edirlər ki, 50 kilo tərəvəz alsınlar. Ən ucuz variant kələm və badımcandır. Kilosu 1 manat 50 qəpiyə. Bir nəfər gömrükdən keçmək üçün gərək ən azı 75 manat verib 50 kilo tərəvəz almalıdır. Həmin tərəvəzi isə Türkiyədə alan yoxdur, çünki orada tərəvəzin qiyməti bizdən
3 dəfə ucuzdur. Çoxları gömrüyü keçən kimi tərəvəzləri çaya atır ki, artıq yükü olmasın. O qədər yükü boş yerə niyə daşıtsın ki? Maraqlı orasındadır ki, monopolistlər elə həmin tərəvəzi Türkiyədən alıb gətirir, azərbaycanlılara 3 qat baha qiymətinə satır. Gömrük keçmək istəyən vətəndaş isə məcburiyyət qarşısında həmin tərəvəzi alıb yenidən Türkiyəyə keçirir. Şapuz rayon sakini Murad Hüseynovun sözlərinə görə təyyarə ilə Türkiyəyə uçmaq çox baha olduğundan məcbur qalıb bu şərtlə razılaşıb. Naxçıvan əhalisinin yarıdan çoxu Türkiyədə işlədiyi və tez-tez Naxçıvana gedib gəldiyi üçün Naxçıvandan Türkiyəyə bilet qiymətləri 400-500 manat arasında dəyişir. Lakin hər adam təyyarə bileti ala bilmədiyinə görə sərfəri variant olan 70-80 manatlıq tərəvəz alaraq quru yolla sərhədi keçməyə çalışır. Və sonda noyabrın 13-nə gözlənilən havaqda məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, əsasən yağmursuz keçəcək, mülayim cənub-qərb küləyi əsəcək, gecə və səhər bəzi yerlərdə duman olacaq. Havanın temperaturu Bakıda və Abşeron yarımadasında gecə 8-10, gündüz 13-15 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 60-70% olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz keçəcək, qərb küləyi əsəcək, gecə və səhər saatlarında duman olacaq. Havanın temperaturu gecə 4-9, gündüz 13-18 dərəcə isti, dağlarda gecə 1-6 dərəcə şaxta, gündüz 2-6 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.